Salam hörmətli müəllimlər, hörmətli həmkarlar, hər birinizi xoş gördük. Hamınızı salamlayıram. Mən Orxan müəllim. MHM test bankımızdan belə gözəl bir sualın izahını sizlərlə paylaşacağım. Keçək izaha. Deyir limit x yaxınlaşır 3-ə soldan f o f x. Yəni bu nə deməkdir? Yəni bu ifadəni tapın deyir. Demək belə olacaq. Yəni limit f 3 minus deməkdir. Üstəgəl limit deməli necə olacaq? Limit f 3 plus. İndi burada məsələ nədir? Gəlin birinci bunun vəziyyətinə baxaq. f3 minus nə deməkdir? f3 minus 3-ə soldan yaxınlaşanda təbii ki 3-də kəsilən funksiyadır. 3-ün özündə limit yoxdur. Çünki sağdan 2-yə, sol tərəfdən gələndə isə 4-ə doğru gəlirik. İndi 3 minus 3-ün azacıq solu kimi düşünün. 3 minus hara düşür? 3 minus 3-ə yaxın bir nöqtə götürürük. Bunu rəngləyək ayrı rəngdə. 3-ə yaxın bir nöqtə götürürsən. Nə deməkdir bu? 4-dən biraz böyüyə düşdü yuxarıya. Deməli 3 minus demək 4 plus deməkdir. Yəni sual belə olur artıq. Limit mötərizədə f 4 plus. Üstəgəl bunun da qiymətinə baxaq. Limit 3 plus deyil. Limit 3 plus nədir? 3-ün sağı 3-ə sağdan yaxınlaşanda bu deyil. Sağdan. Fikir verin. 3-ün sağ tərəfi bir saniyə. 3-ün sağı görürsünüz. Yəni 3-ə sağdan yaxınlaşanda biz yaxınlaşırıq hansı ədədə? 2 ədədinə. Deməli bu 2-dir. Bu hazırdır. Yəni bunun qiyməti 2-dir. Baxaq indi. Bura olur 2. F4 plus nə deməkdir? 4-dən biraz 4 plus 4-ə sağdan yaxınlaşma deməkdir. Bax sağdan yaxınlaşırsansa bu hissəsini götürürsən. X sağdan 4-ə yaxınlaşanda biz də bu nöqtəyə gəldik. Yəni bu da olacaq 1. Bunun qiyməti 1-dir. Bunun qiyməti 2-dir. Cavabımız oldu 3. Sağ olun, sağlıqla qalın.